Şəkinin susma kəndində yanğın hadisəsi qeydə alınıb. Yanğın zamanı kənd sakini İbrahimov Ramil Nemətoğluna məxsus həyətyanı sahədə təxminən 55 kvadrat metrlik mal tövləsi içindəki 2 tona yaxın otla birlikdə tamamilə yanıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Şəki rayon yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürənlərin səy nəticəsində alovun yaxınlıqdakı evə keçməsinin qarşısı alınıb. Hadisənin dəqiq olaraq hansı səbəbdən baş verdiyi bilinmir. Ev sahibinin sözlərinə əsasən hadisə anidan baş verib. Nə qədər oldu hadisə? Elə bir anlıq başladı. O tərəfdə idim, bağrı həyran idim. Onda bir onu da gördüm, səs gəlir, partıldı. Gördüm, gördüm, ortadan alışıqdı. Nə kimiz yanında ərdə? 550-dən tayım anıqdı, bir daha qazma yanıqdı, bir də bir lapid açıq otu. Faktla bağlı Şəki rayon yanğından mühafizə hissəsində araşdırma aparılır.